Bütün dünya ölkələri Rusiya prezidenti Vladimir Putinin Ukraynaya qarşı taktiki nüvə silahlarından istifadə edə biləcəyinə hazır olmalıdır. Bunu CNN telekanalının müsahibəsində Ukrayna prezidenti Vladimir Zelenski deyib. Zelenski qeyd edib ki, Putin Ukrayna xalqının həyatına dəyər vermədiyi üçün nüvə və ya kimyəvi silahdan istifadəyə gedə bilər. Zelenskinin sözlərinə görə, təkcə o özü yox, bütün dünya ölkələri Putinin Ukraynaya qarşı müharibədə taktiki nüvə silahlarından istifadə edə biləcəyinə hazır olmalıdır. Onlar bunu edə bilərlər. Onlar üçün insanların həyatı heç bir şey deyil. Biz düşünməliyik, qorxmamalıyıq, amma hazır olmalıyıq. Ancaq bu təkcə Ukraynanı yox, bütün dünyanı maraqlandıran məsələdir deyə Zelenski əlavə edib.